Bu il Ağcabədi rayonunda 11 min hektardan artıq sahədə pambıq əkilib. Qış aylarında aqrotehniki qaydaya uyğun olaraq arat işləri həyata keçirilərək pambığın birinci vegetasiya suvarılması aparılıb. Rayonun müxtəlif ərazilərində əkilən pambıq öz axımı və nasos stansiyalar vasitəsilə suvarılır. Keçən il mən 91 hektar yarım pambıq əkmişdim özüm. O pambıqdan 37 sentiner məhsul götürmüşdüm. Ancaq bir il 95 hektar pambıq əkmişəm. Bir il ki, keçənkindən o cümlədən çox gözəl bitişimiz, məhsulumuz və hər bir şeyimiz öz qaydasında gedir. 95 hektar yerin hal-hazırda 80 hektarın birinci suvarma işlərini tam yekunlaşmışıq. Axırıncı bu 15 hektarın üzərindəyik, bu da 1-2 günə tamamilə qutaracaq. Ümumilikdə Ağcabədi rayonunda 63 min hektardan artıq əkin sahəsi suvarılıb ki, onun da 36 min hektarı Ağcabədi suvarma sistemləri idarəsinin payına düşür. Rayonda əsas su mənbəyi Yuxarı Qarabağ kanalı, Araç çayının qolu olan Xanqızı kanalı və Subartezyen quyularıdır. Bu il suvarma mövsümünə qış aylarından ciddi hazırlıq işləri görülüb. Nasos stansiyalarda sazlama və cari təmir işləri aparılıb. Bildiyimiz kimi ölkəmizdə suvarma mövsümü davam edir. Ağcabədi rayonunda da bu işlərin ümumi şəkildə həyata keçirilməsi üçün idarəmiz tərəfindən bütün kollektiv var gücü ilə çalışır. Kanalların dildən təmizlənməsi, kölçüsdən təmizlənməsi işləri mütəmadi olaraq həyata keçirilir. Hal-hazırda üzərində durduğumuz kanal R17 bir kanaldır ki, təxminən 4 hektar əraziyə xidmət edir. İdarəmiz tərəfindən həm qrafika uyğun olaraq, həm də fermerlərin müraciəti əsasında lildən və kölçostan təmizlənmə işləri həyata keçirilir. Ağcabədi rayonunda əkin aparılan sahələrin hər birinə suvarma suyunun itkisiz çatdırılması üçün il ərzində torpaq məcralı kanallarda lildən təmizləmə işləri görülür. Kanalların təmizlənməsi prosesinə müasir texnikalar cəlb olunur. Su itkisinin qarşısını almaq üçün ərazilərdə xidmət göstərən nasos stansiyalarının təzyiqli boru xətlərinin korroziya uğramış boru xətlərinin dəyişdirilməsi prosesi də uğurla davam etdirilir. Belə ki, rəşbərlər nasos stansiyasının korroziya uğrayıb istismar müddəti başa çatmış boru xəttinin 3 kilometr hissəsi yeni boru xətti ilə əvəz olunmuş. Həmçinin Muğanlı nasos stansiyasının 3 kilometr, 250 mm diametrində boru xətti yeni boru xətti ilə əvəz olunmuşdur. Hindar nasos stansiyasının 720 mm'lik 500 metr hissəsi yeni boru xətləri ilə əvəz olunmuşdur. Suvarma suyunun səmərəli və qənaətlə istifadə olunması üçün ərazilər üzrə, biriklər üzrə növbəli qrafiki təyin olunmuşdur ki, həmin növbəli qrafiki ilə fermerlərə suvarma suyunun verilməsi həyata keçirilir. Qeyd edək ki, hazırda adı çəkilən rayonda suvarma işləri uğurla davam etdirilir. Ötən il pambıq sahələrindən 38 min tondan artıq məhsul yığılıb. Bu ildə məhsuldarlığın yüksək olması gözlənilir.